ABŞ kürdlərin müstəqilliyini dəstəkləmir və onların İraqda vahid hökumətin təşkil edilməsinə qatılmalarını istəyir. Əl-Məyadin telekanalının xəbərinə görə bunu ABŞ Dövlət Departamentinin mətbuat katibi Jennifer Psaki bildirib. O, Vaşinqtonda keçirilən mətbuat konfransında dövlət katibi John Kerry'nin mövzulə bağlı Kürdistan müxtariyyətinin lideri Məsud Bərzani ilə təmasda olduğu və onun İraqda yeni hökumətin təşkilinə qatılmasını müzakirə etdiyi barədə məlumat verib. Stat: Kürdistanın müstəqillik tələbi yeni məsələ deyil. Rəsmi Vaşinqton İraqın vahid və güclü olmalı olduğu qənaətindədir. ABŞ kürdlərdən İraq mərkəzi hökuməti ilə siyasi əməkdaşlığı davam etdirməsini istəyir. Bu zəruri və taliyə yüklü məsələdir. ABŞ kürdlərin müstəqilliyini dəstəkləmir. Statın sonu. Bildirək ki, Məsud Bərzani ötən gün müxtariyyətin parlamentində keçirilən iclasda yerli deputatlardan müstəqilliklə bağlı referendum üçün tarix müəyyən olunmasını tələb edib. Bundan başqa o kürdlərin 5 mərkə qüvvələrinin Kərkükdən çıxmayacağını bir daha qeyd edib. Jalə Bayramlı, Səs TV.